İnsan beyni hər şeyə qadirdir. Düşünə bilər, danışa bilər, bizə xəyal qurdura bilər. Bütün həyatımızı bu xəyal uğrunda keçirməmizi təmin edə bilər. Ancaq elə insanlar da var ki, onlar daima insanlığı və elm dünyasını irəli aparmaq üçün düşünür. Belə insanlara alim və ya filozof deyirik. Lakin elə bir insan da var ki, çox sayda alimləri yanında biraz sıradan göstərə bilər. Nikola Tesla, başqa adı ilə isə işığın oğlu. Dünyadakı elmi və texnoloji quruluşu sözün əsl mənasında kökündən dəyişdirə biləcək, bir çox istifadə edilmiş və istifadə edilməmiş ixtiraya imzasını atmasına baxmayaraq, dərsliklərdə adı nadir hallarda çəkilir. O qədər qeyri-adi beyinə sahib olmuşdur ki, bütün bir kitabı sətir-sətir ağlında tuta bilər, bir çox ixtirasını sadəcə ağlında dizayn edə bilərdi. Makroninin radionu icad etdiyinə, Röntgenin röntgen şüalarını və Forestin vakuum borusunun gücləndiricisini kəşf etdiyinə inanılır. Ancaq hər biri Tesla'nın adı ilə bağlıdır. Bundan əlavə Nikola Tesla'nın fluoresan lampanı, neon işıqlarını, sürət ölçəni, avtomobillərdə alovlanma sistemini, radarın əsaslarını, elektron mikroskopunu və mikrodalğalı sobanı icad etdiyini bilənlərin sayı məhduddur. İndiki yaşadığımız dövrdə izləri hələ də görünən və gələcəkdə də görünməyə davam edəcək insanın Nikola Tesla'nın layiq olduğu dəyəri ona verə bilmək üçün onun həyatına qısa da olsa göz ataq. Əslən serb olan bu böyük alim və ixtiraçı 9 iyul ilə 10 iyul tarixlərini birləşdirən gecə yarısı 1856-cı ildə şiddətli bir ildırım fırtınası zamanı Avstriya İmparatorluğunun kiçik bir kəndində dünyaya gəldi. Şairlərə görə doğuş edən mama, doğuş əsnasında olan şimşək çaxmalarının bir pisliyin əlaməti olduğunu və dünyaya gələcək uşağın qaranlığın uşağı olacağını söyləyir. Bunun üzərinə anası xeyr, o işığın övladı olacaq deyir. Atası kilsə keşişi, anası isə ev işlərini asanlaşdırmaq üçün daima ixtira edən evdar qadın idi. Tesla haqqında yazılan bir çox məqalədə üstün zəkasını və ixtiraçılığını anasından aldığı deyilir. Əsl adı Nikola Draganik olan Tesla bir müddət çətinlik çəkdikdən sonra Tesla soyadı aldı. Nikola Tesla insanlarla ünsiyyət qurmaqda çətinlik çəkirdi. İçinə qapanıq bir uşaqlığı var idi. Həyatındakı ilk faciəni qardaşının ölümü ilə yaşadı. Tesla'ya mənfi təsir edən yalnız qardaşının ölümü deyildi. Qardaşı atdan yıxılaraq öldü və ailəsi həmişə Tesla'nın atı qorxutmaqla günahlandırdı. Böyük qardaşının ölümündə günahlandırılması həyatının ən böyük qorxusu idi və şizofreniyanın başlanğıc əlamətlərinə səbəb olmuşdu. İnsanlarla sosial ünsiyyətdə çətinlik çəkirdi. Cəmi 6 yaşında olarkən öz çarxını düzəldən Tesla atasından fərqli olaraq texniki sahələrə maraq göstərirdi. Atası keşiş ya da əsgər olmağını istəyirdi. O qədər qeyri-adi uşaq idi ki, integral hesablarını beynində həll edə bilirdi. Məktəbə öz həmyaşıdlarından tez qurtardı. 17 yaşında kolera epidemiyasına yoluxur, 9 ay yataq xəstəsi olur. Deyilənə görə atasının texniki sahədə oxumağına icazə verərsə, sağalacağını söyləyir. Bəlkə də oğlunun axırıncı diləyi olacağını düşünən ata istəyini qəbul edir. Möcüzəvi şəkildə Tesla sağalmağa başlayır. Təhsilini Praqa Universitetində davam etdirir. Zəkası və bacarığı ilə müqayisədə məktəbdəki təhsili bir müddət sonra Tesla üçün yetərli olmur. Buna əlavə olaraq 1878-ci ildə 3-cü kursda oxuyarkən qumar asıllığından universitet təhsilini bitirməli olur. Alman, fransız, ingilis və italyan dilləri daxil olmaqla 4 dildə danışan Nikola Tesla sonrakı illərdə Charles Ferdinand Universitetində davam etdirmək istəsə də, bu dəfə atasının ölümündən sonra məktəbi tərk etməli olur. Bu dövrdə riyaziyyat və fizikaya olan marağı onu elektrik cərəyanlarını araşdırmağa vadar edir və insanların elektrik enerjisinin daha asan və ucuz bir şəkildə istifadə etmələrini hədəf alır. Həmin dövrdə Fransada Edison Continental şirkətində işə başlayır. Qeyri-adi bacarığı ilə burada da fərqlənməyə bacarır. O dövrdə elektrik enerjisi birbaşa cərəyanla təmin olunan evlərə verilirdi. Lakin Tesla elektrik enerjisinə alternativ cərəyanla paylamağın daha qənaətcil olduğunu düşünürdü. Nikola Tesla çox böyük bir təsəvvürə, fikirlərlə dolu bir zehinə sahib idi. Böyük texnoloji şirkətlərin sahibləri ilə əlaqə qurmaq, fikirlərini söyləmə və işində ona dəstək olacaq birini tapmaq istəyirdi. 1884-cü ildə New Yorka gedən Tesla'nın cibində sadəcə 4 senti var idi. Bir il ərzində fərqli işlərlə pul qazandı. Western Union üçün çuxur qazma işçisi olaraq çalışdı. Bu müddət ərzində xəyallarını davam etdirirdi və birbaşa cərəyan mühərrikləri, generatorlar, transformatorlar və neon lampalar üçün layihələr hazırlayırdı. Elə məhz bu tarixdə ixtiralarına görə patent almağa başladı və bu patentlərin sayı 30-u keçdi. Bu patentlərlə nələr edə biləcəyini göstərməyə başlayan Tesla bir çox texnologiya şirkətini sıxışdırmağa başlamışdı.
Tam bir ilin sonunda Edisonla görüşmək fürsəti tapdı. Fikirlərini Edisona izah etdi və onu heyran etməyə bacardı. Edison Teslaya DC mühərrikləri inkişaf etdirmək üçün bir iş təklif etdi və bunun üçün ona $50.000 ödəməyə öhdəsinə götürdü. Tesla layihə üzərində onlarla fərqli araşdırma apardı və nəticədə bir metod inkişaf etdirərək Edisona təqdim etdi. Bununla birlikdə Edison Teslaya söz verdiyi $50.000 ödəmədi. 6 ayın sonunda Edison ilə işbirliyinə son verdi. Bundan sonra Edison-Tesla mübarizəsi başladı. Daha sonralar Tesla alternativ enerjinin, Edison isə birbaşa enerjinin təbliği üçün kampaniyalar etməyə başlayacaqdılar. Hətta bu elə bir səviyyəyə çatacaqdı ki, Edison alternativ enerjinin təhlükəsini insanlara göstərmək üçün böyük bir fili yüksək enerji verərək öldürəcəkdi. Təsadüfi deyil ki, elektrik stullarının ixtirası da bu dövrdə baş verdi. Tesla da boş dayanmırdı. 1893-cü ildə bir sərgidə bədəninə elektrik verərək işıq çıxartmağı bacarmışdı. Bu da Edisonun sonu idi. Bir çox sənədlər, mətnlər və sənədli filmlər Edisonla düşmənliklərini təsvir etsə də, Tesla elektrik dövrünün ixtiracısı kitabının müəllifi Bernard Carlson bu əlaqənin səhv təqdim olunduğundan bəhs edir. Tesla karyerasının əvvəlində bir DC generatoru hazırlayan Edisonla işləyirdi. Lakin hər kəsin bildiyi kimi AC indüksiyon motor layihəsinə davam etmək üçün Edisondan ayrıldı. Təbii olaraq cari döyüşlər adlanan çıxılmaz vəziyyətdə Edison birbaşa, Tesla isə alternativ cərəyan qanadlarını təmsil edirdi. Bununla birlikdə Carlson kitabında ikilini dövrün Steve Jobs'u və Bill Gates'i kimi təsvir edirdi. Böyük bir marketoloq, iş adamı və vizyoner bir texnika uşağı. Edison Tesla'nın bir dəfə natiq olduğu bir konfransa qatılır və diqqəti çəkməmək üçün salonun arxasındakı tamaşaçılar arasında gizlənərək nitqə qulaq asarkən Tesla izdihamın arasından özünü görür və Edison tamaşaçılara böyük bir təzahüratla salamladır. Sayfa ikisi arasında bir sevgi-nifrət əlaqəsi olduğunu izah edir. Tesla laboratoriyasında bir yanğın baş verdikdə Edison özünkünü ona açır. Bu isə aralarındakı qarşılıqlı hörməti sübut edir. Daha sonra Tesla Westinghouse'un köməyi ilə öz çalışmalarına davam etməyi bacarır. Telefon icadından sonra ən önəmli 25 patentin sahibi idi artıq Tesla. Amerikada hər kəs onu tanıyır, ona ulduz gözü ilə baxırdılar. Tamamilə heç nəsiz gəldiyi ölkədə yüksək nailiyyətlərə imza atmışdı. Alternativ cərəyan bəzi mənbələrə görə Tesla'nın dünyanın ən zəngin insanı edə biləcək bir ixtira idi. Westinghouse və Tesla arasındakı müqavilə Tesla'nın istehsal olunan enerjiyə nisbətdə pul almasını tələb edirdi. Alternativ cərəyanın böyük uğuru səbəbindən Westinghouse Nikola Tesla'ya çox borclu idi. Bu maliyyə yükü o qədər böyük idi ki, Westinghouse elektrik şirkəti batma nöqtəsinə gəldi çıxdı. Problemi həll etmək üçün George Westinghouse Tesla ilə danışanda Tesla müqaviləsini cıraraq alacağı puldan imtina etdiyi söylənilir. Tesla'nın arzularından biri də bütün dünyaya pulsuz enerji paylayacaq bir ixtira idi. 1901-ci ildə Tesla qülləsi kimi də adlanan Wardenclyffe qülləsi vasitəsilə İngiltərə ilə yazışmalar apara biləcək stansiyanın inşası və hazırlanması üçün həmin dövrün ən böyük investorlarından olan Morgan ilə razılaşan Tesla, Marconi'nin radioteleqraf ixtirasından sonra Morgan'ın maliyyə dəstəyini kəsməsi ilə bu layihəyə də son qoymaq məcburiyyətində qalır. Tesla ömrünü elm və texnologiyaya həsr edən böyük bir dahi idi. Fikrində bir çox layihə hazırladı və təcrübələr etdi. Bəşəriyyətə faydalı olacaq əsərləri o dövrün böyük texnoloji şirkətlərini narahat etdiyi üçün həyatı boyu böyük çətinliklərlə qarşılaşdı. Daima insanların rahatlığı üçün çalışdı. Özünün də dediyi kimi pula heç vaxt önəm vermədi. Psixoloji cəhətdən çox sağlam olmayan Tesla'nın həyatını maddi çətinliklər daha da çətinləşdirirdi. Rəsmi qeydiyyata görə 278, qeyri-rəsmi qeydiyyata görə isə 700 patentin sahibi olan, bəzi ixtiralarını dövrümüzün alimlərinin belə 21-ci əsrdə həyata keçirə bilmədiyi çox gələcəyin alimi, başqa adıyla İşığın oğlu Tesla 1943-cü ildə New Yorker otelində ölü tapıldı. Hazırlamış olduğu və yarımçıq qaldığı layihələrə FBI əl qoydu. Həyata keçirə bildiyi və ya keçirə bilmədiyi bütün ixtiraları ilə sonsuza qədər aramızda yaşamağa davam edəcək alimin ölkəmizdə də adına abidəsi 28 May stansiyası yaxınlığında ucaldılıb. Gələcək həqiqəti söyləsin və hamını işlərinə və qazandıqlarına görə qiymətləndirsin. Bu gün onların olsun. Amma uğruna bu qədər çalışdığım gələcək mənimdir. Nikola Tesla.